Rusiyalı jurnalistler çekiblər. Görüs tərəfdən Qarabağa hərəkət edərkən yollarda ermənilərin nəqliyyat vasitələrinin sıradan çıxarıldığını görürsüz. Etiraf edirlər ki, Azərbaycan ordusu addım addım Şuşaya, Xankəndiyə yaxınlaşır. Burada Xankəndidir. Yenə Rusiyalı jurnalistler deyirlər ki, sakitlikdir. Şəhər əhalisi bu 14 gündə nəfəs alır ilk dəfə. Alış-verişə çıxıblar. Deməli, Azərbaycan tərəfi sivilləri vurmur. Ermənilər də Azərbaycanın sivillərinin bombardımana tutub qətlə yetirən. Dünya yenə də kar, kör və lal mı qalacaq ermənilərin terrorçuluq hərəkətlərinə?